Adam onun özünə boyna ki, o boyna da ona kik çıxsın. Adamı boyna deyir ki, adam tanıram. Nə yekəlikdən onunla bu yekəlikdən açsın ki, adam da tanıram ki, bu yekəlikdədir, ondan lan nə yekəlikdən açsın ki, çift çıxırıyor. Sağ ol, ay sağ ol, var ol sənə, mən çörəyimdə çiyim olmaz. Mən el eləmərəm ki, səndən aldığım pul mənə həl-həram var. Ay, qardaşlar, usta, yəni mən qubak kimi adamım ki, ömründə bir sərə hamama getdim. Anadan olanda qədər bizim mamayı uyğun. Mən qubak kimi adamı hamamda elə sütdüm, elə mənlə razı getdim. Yəni mən kimdə gələcəm sizin hamama? Doğruda. Özü verir, mənlə yaman razıdır. Mən də sənin haqqında pis düşünmüşəm. Deyirsən ki, o quba kişini razı yola saldı. Elə razı yola saldı. Elə razı idi. Elə razı idi. Çox razı idi. Onu çəkin. Səs yox, burada səs gəldi. Burada səs var. Ben bu neyim? Ha, o kubanın sesidir. Amma satan kubanın sesidir. O razılıqdan. Ben onu çüzürtürdüm deyirdi. Eyvay, hamamdaki şehidi atıp hamamın canına. Eko olur. Nereden bir eyvay. Eko? Bayram maşallah, maşallah. Geldim. Bu ne? Adam ayaktan değişen umurlandı mı azabını? Bu bak kişiydi. Buharı da ki. Ne? Sen deli sen. Adam ayaktan onu razıdan sanmıştı. Onu yaşlı sever, şu bayram öldü. Səni kisəliyəm, gedəm, sən babanağımı da çap, əşiləyə verirmi sən ahir? Sən dedin, da mən gedirə bir şeyə bunu kisələmək. Mən burdaydım, mən hala verdim. Orada sən gedmişdə eşiləyə də. Mən burdaydım, mən hala verdim. Mən hala gələyəcəm, çoğaba gəlməni üçün var. Bu dedin. Çoğaba gəlməni üçün var, çoğaba gəlməni üçün var. Ayman ağabey, bu bimara kimindi burda? Hane? Bu bimara... Vay, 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 damarını açım gəlir. Adamın hər yeri açıldı, damarının sürəti yəmir. Açım, bunun hər yeri açılmalıdır. Bu nə yazılmalıdır. O kenarlar açıb bir şey qaldı bana. Bana deyilsin, bana deyilsin. Bana deyilsin. Bana deyilsin. Bana deyilsin. Bana deyilsin. Kişim alalda, o da hemen alalda. Hem ne lan? Evet. Çevir, Gülçevir. Benim çoğunlarımı çıkardım, değil mi Gülçede? Bak de ben Allah canım çok belci. Neden çok? Ne diyeceydin? Beni kapçıttın, öptün Gülçede'nin haline. Kimi? Özüm beni çürteceydin. Özüm beni çatılıp sen havama. Kapçıttın, öptün Gülçede'nin haline. Kimi? Benim dedem, oğlum var, bilgilim var. Bu ne demek? Ağzı başımda dövdü. Öküz gibi bir şey dursa. Öküz ulan gibi. Öküz baka bak birine at koy. O öküz değil. O kıçık kılıdı. Öküzle ne yaşamış olur? Ne yaşamış olur? Öküz biraz bundan balaz olur. Ama buna ne diyelim? O terbiyeden ben öküzün balası. Biz doğrudan ağır öküzün balası ne değil? Öküzün balasına... Səfiş deyərlər. Yox, ola səfiş keçirin balasına deyərlər. Öküzün balası... Supa deyərlər. Supa deyərlər, kəndə qatdın əlcəzini. Onun o ki, öküzün balasına... Qadıq deyərlər. Yox, uzun... Uzun deyərlər.
gəldilər, öküzün balası. Amma elə vırır gəldilər, amma çövə, çövə. Mənə deyəcəm sən, çövə, mən çövə ya. Mənə çövə yəm da, ha. Mənə çövə yəm da, ha. Mənə çövə yəm da, ha. Mənə öküzəm da, ha. Çinti, çinti, əhim ol. Öz boyutlarını deyir. Bizim ustacı bir ilerleli ha Sefi, ol Sefi. Sefi. Hatman da, Hatman. Biz deyim, ben Sefi'yem. Adem bilirsen daha ne menedi? Abehtevel. Ne menedi? Abehtevel bilirsen daha ne dedi cehenden? Ha değil mi? Hem bilirsen. Daha. Değil. Yazık eziyet çekin. Merhaba. Kubat kişini yola salıp razı. Onu yaratmışlar. Kubat kişi kimdi ama amca? Kubat kişi benim de. Ben mi diyeyim, o çağırda benim bir kapçılık bunun eline ha? Önden çıkıp geldim ki kızmazlığa. Demirdi ki o pazardaki buna. Ya bağırmasa tanrı. Çıkıp geldim ki kızmazlığa ha? Ne? Sehenden de kız meslemeyin kabağım değildi. Ben çeneye. Ha, çatanda bulun çatanlığa kız. Kız? Oradan da öküzün balasını ne diye. Ha, çalış diye. Yat top çaza burada. Usta, çekmişti kız bastığına, mənə deyə o sürdü. Ne deyim burada? Şefiyyidir. Sen çekeysen, onlar yok. Adı sen beni aldatmışsın. Yok, ben de dedim. Ben demirdim ki, o bak kişinin razı olasını için. Onu yapışık istedim. Ben iyi. Daha sen bana lazım değilsin. Ben iyi. Ama ben hiç sana Ben sana hambalam, sen beni ötürüp seni işe yapayım.
Mən də işdən çıxdım. Bana sən kişəçi deyilsən. Yox da, mən indi işdən çıxmışam. Mən elə quru qəhdə verəm. Abi, işdən çıxmışsın, indi geri alınam. Geri oturanmazlar ki, geri pul verəndə sonra geri alınam. Yaxşı. Elə kişilər elə, elə kişilər elə, elə kişilər elə, elə onu yaxşı tanıyacaq. Bunu bəcək onun bədəninə döyəcək. Oğlumun içini vur tanıyacaq. Onu razı olasaq. Yaxşı, Allah mübarək eləyir. Sağ ol, sağ ol. Elə koca şah. Sənin nə altında dişin var, nə başında əncənə nə var, nə düzəməli bir sir sifətin var. Mən bilirəm, bu arvatdan sənə niyə gəl? Mən arvat olsaydım, sənin yanında bir dəqiqə də dayanmazdım. İndi necə dəyənərsə, hə? Mən arvat olsaydım, sənin böyrünə tərbəşməsin. Yəni, sənin tadı var, böyrü var. Öncə sənin kimi alim arvat. Keçdə, keçdə, sən elə keçdə. Elə keçəyəm. Uzun bura, sənə keçəyəcəm. O mübarək olsun. Ya Allah, keç. Hə, uzaq, uzaq. Keç. Uzaq, uzaq. Yavaş, elə eləmə. Yavaş, yavaş. Sağ ol, mənim əzizlərim. Aşıq necəsən? Sağ ol, çox sağ ol. Sürətdə aşıqdı, ha? Elə gedər, ha? Elə gedər, ha? Elə gedər, ha? Nə deyəcək, ayağımdan da çıxdı. Bir vaidimiz yoxdur. Aha. Aşıqdı, aşıqdı, elə kəs yoxdur. Bir dənə gözəl göyçək zaman oradan var idi, adı da... Adı da qəhdələr idi, çünki sən isə qəhdələr idi. Yaxşı, yaxşı olsun, sən deyək. Adı da Gülənbər idi. Ne? U! Bu işi gücü də elə bu hamamlarda adam sözü pisələmək, bir də bazarda alver eləmək. Bir gündə dostlarımla deyib, gülüb, yiyib, içib. Oh, bizdə işmə olmaz, hə? Biz işməliyik, fədə yiyər. Yaxşı, ancaq yiyirsiniz, hə? Hə, yiyər, yaxşı yiyərdi, hə? Deməli, dostlarımla bir yerdə bazarda deyib, gülüb və ki, birdən ən yaxşısı gəlir. Bir yerdə tanışayım. Aşıq, bunlar bir çalma, heç onları bir çalma, Zəhmət. İzlər işləməyir. Thank you.
düşündüm durdum. Hatıralarla adım durdum. Her gece seni düşündüm durdum. Hatıralarla adım durdum. Seni yaşadım, seni aradım. Sen benim için vazgeçilmezsin. Sen yaşadın, seni aradım. Sen benim için vazgeçilmezsin. Aşığım sen, doyamıyorum. Ne de güzelsin, bakamıyorum. Sevmeye kıyamıyorum. Bu ne büyük aşk, anlamıyorum. Aşığım sana, doyamıyorum. Ne de güzelsin, bakamıyorum. Seni sevmeye hayalim, unutma hayalim. Gelmek demem
Nəcər olsun səndən nə qalar? Heç bir onun da sınırmayacağım, hala! Heç bir onun. Hansı kıza vurulmuşsun? Göster, günü bugün gelmeyi hiç almadın sence. Bu arada, öyle mi? Aynen. Al işte Zeynep abi. Ulan ilanlıdılar ya, ama söz Bu kişinin külü aparabilirdi. Aparamadım. Bu, daha boyda kişinin külü aparar. O kişinin...
adam necə öldü? Məsul oldu, nə hər oldu öldü? Demək bilmək nə qalır? Ay məni bu özəlik üçün Demək həsən əli yoxdur. Demək çay yoxdur. Demək akıl gəlir. Çayını, çörəyini verdim, gidi içdi. Sonra lay lay okudu bana, lay lay okudu bana, yattı. Başını attı ya. Seher durdum gözüm atıp o yana atayım, bu yana atayım. Ben şahatladım senin atın. Dedim ay kişi ha. Bilmem neleri gördüm çarpmanın altında kişi. Canı çıktı Boyunlar, adın nəvvəli boyundur. Dur da.
Thank you.
Əmər Xatunun qızını güldürə bilmədiniz. Hə, yaxşı oynadınız hamıza, yaxşı oynadınız, amma bu uşaq gülmədi. Əşi, gedin hamızın boynunuzu vırsınlar. Vay! Həcə, bu gedin gedin, nə oynur bu abi? Vay, vay! Boynun boynuna bak. Şah əlahəzə. Ay, səhmə, şahlar! Yerə güləsən inşallah, bu uşaq da çiğ düzü gülmür. Gülər də. Hamur gülər, mən öyrəndim sana. Allah eləməsin. Əlindən heç gəlmir, əsəl. Qismət qapıları nə baxsa, açılacağı gündür gümbar Şah Əlahəzə. Ay, qismət qapı qismətə qazamış ölə nəcən gündür. İstəmirəm heç gülsün. Yox, gülsün. İstəmirəm qapardan o qapını gözəlmək gedir. Buyurun, amma getməyin. İstəmirəm. Xayiş edirəm sizdən. Selamünaleyküm. Sen aleyküme salam. Kim ben var? Sen kimsen? Öyle ne? Ne ihtiyarla saraya dahil olmasan Şahla Hazretleri gelen bak. Peki. Ben gelmeyeceğim. Ala Hazretin gücün cüldüler. Oh. Selamünaleyküm. Sen gelmesen benim kızımı felahlendirip cüldüresen. Elbette Ala Hazret. Ben yok bitch. Biz niyə deməyəm sizdə ki, nəfərsiz ki, səndə sabah yeri kim var? Hələ bu özüm kamilləşdir, bana belə bu qıbrı. Çox, çətdə çox adamım, amma bura iki nəfər gəlmişim. Yəni sən eləyə biləsən mənim gücümü çüldürəsən? Elə biləcəm. Hələ bax, Hələ bax. Sənin bax, duvalib də onun. Şimdi sana şahayen üstünü açılmasın. Ye, ye, ye. Yere şah, yere şah, ye. Ay maşallah. İndi sözümü de. Ağabeyde ne acıttayım ben? Ne? Bir ecitmişti için gemen kadının bəxtin var İbra. Yol ona göre cülenmin. İcazem bunu çağırır hocaman biz onu cüldüler ha. Yaş, icazem bunu cüldüm. Onda hala azıda cüldüz gelin. Biz onun üzüntünüzü şey hocaman siz de çevirecek. Ha, işimize cüldüze bak. Hem benim kızımı cüldüreceksin ha, pul alacaksın. Ha, bu sus. Eşi. Sən mənim cizimi cümdür, mən sənə min çiçə verirəm. Min çiçə, min çiçə! Əzi, çox deyil, ha. Sarayda bir evlə pul yoxdur, sarayda. Vay, əzi, şəhərdə deyil. Əşi, cümdür sən yedir yaşa, 10 manata zahar bir kaca istəyir. 10 manata? Ev yani, cümdürdü 10 aya 9.050 qəpiyasa da bir kaca. Vay, vay, vay. Ki, buyurun. Bu çiz! Bu da mənim əçlarım! Şah Əlah Həzrətlər, nəyə onun qızını yormayın, nəyə istəyir dadınız var ki, yoxdur buyurun, nümayiş etdirin. Cəngutul, sən yedirəm, ha, bunu yedirirəm, Cəngutul. Cəngutul, gəldik, bax üstə. Cəng olun. Ayaklarının üstünde yeriyecektir.
oynayamam. Aşağı mənə, sənin bu şeyini bəlkə qoysan çörə əsat dalar adama. Sən tezdən durub gedən çəncəyə. Yaxşı. Oynasın. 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 Mutiqi! Məhintak. Afər. Şəhər. Məhvək, pəlifvək, kiməhvək. Şürərkən, həmin rəqdən bilərkən, xoşuq qurmi gidərkən, həlifvək kirərkən, gələrkən, şürərkən, həmin rəqdən bilərkən, xoşuq qurmi gidərkən. Digə hali bir adəm mimunə nə var ya? Əhvali bir adəm mimunə nə var ya? Digə hali bir adəm mimunə nə var ya? Əhvali bir adəm mimunə nə var ya? Hər qari bir cəhal, hər bir şirkət həl. Atacan, sizden bir karşımda var. Atacan, bu şimdilerin yüzünü çok
mən cündürdüm üzrünü. Sən nədirsən, Nazi? Ay Şah Əla Həzrətləri, yaxşı. Tutalım, bəs bu nə isin, nə içsin? Bunun cündürlər ifunəti yibirir bir ailəni. Qox, qox, bax, bu nə yiyəl, nə içər? Pəlvizdir, bax, pəlviz. Elə, qasma da. Gəldiysən, Nazi. Tutalım bu yemədi, bu içmədi, Şah Əla Həzrətləri. Yaxşı, birdən indi bunun ehtiyacı gəlsə. Bəs bu indi harda? Hara? Mənə var. Ah, of, uşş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 ş
Thank you.
qədər gəlirdi. Yine de xahiş edirəm. Bilirsən bu nə ətin sümüydü? Eşşək ətinin sümüyü. Saraydakı bütün heyvanlara biz bundan yedizdiririk. Deyil, bilirsən necə xoşlayırlar sümür gəlir. Neyinirsən? Neyinirsən? Yox, bəlkə başqa şey istəyirsən. Nə istəyirsən? Kabab? Başa düşdüm, kabab. Sonra? Çaxı? Başa düşdüm, bir dəqiqə. Gülnaz! Yok. Buyruğu yok o değil. Sermişler buyruğum, sermişler.
Az kaldı kızardınız. Elinden sümeğin ağzı okuşla buyruğunu uzattık, işte hiç ölçüde yok. Yazık. Haydi kedi. Allah aç yer Ahmet'im. Aa. Sonra? Atan bir şeydi. Bu günler bir şeydi. Ağzından ölürmüş kedi. Ağzın başında görüp bir tane tuğut oturttu, tuğutu kuşu. Gördüm oturup ağzından ölmüş değil kuşuna, o kedim ye. Tutu da baş olmaz, senden yer olmaz, yaman yana git. Ne cihazı, rahatı başla, dur bu ne? Tutup koy. Gedik ben yemedi, şu ot, gedik ben. Dur bunun boynunu kırır. İstir yanı kırsın, hayatım olmuştu mu bir yesin. Tutu kuşu değil, tutu değil. Sen abla ben yemem, ben yemem, ben yemem, ben yemem, ben yemem, ben yemem, ben yemem. Yine de yavaş, sen bir ses dedim, bittim de. Yemedi görsen. Yemedi çok iyi. O ne zırarmadı lan. O ne zırarmadı lan. Evvelinde ben oldum. Ben oldum. Yok gelen danışıp da neneme gelmiş ha. Eşilip da sen iyilikte dedeme. Gelemeden dedeme tarafı. Bu hırsiyen iç ha. Sen bunu buyurun, sikiyim lan. Tır tır tır. İndim ben düz dedeme çarpışam. İndim ben seni yiyeyim ya ondan seni alım. Bana kendi sen ya seni yiyeyim. Ele benim atam haklıydı. Burada neyse başka bir şey var. Ha şimdi dayan! Dayan baba şuklu eledim. Menem ben istemeyelim. Olmaz, olmaz ya. Kasabayı yaracak. Ama bizde olan. Doğrudan ola. Senin olan. Ben. Allah şeytan vermesin. Ben de bir de bir ücreti bin olsun. Korkma!
Ay, kız, deyirəm də, o işin olacaq. Həyiş. Ay, səhvə, o, qalmaz, qalmaz.
qulağıma soxmadı. Bəxtə baxan gətdir, bunun bəxtin cinlər bağlayıb bəxt arılır. Cəddadı çağır mənim boynumu. Buyur, bu xaş edinə, mən qeyrətanın boynumu vurmasınlar. Nə, bu heç kəsə ələ gedənmi, bir nəfər adam istəyir. Gedə cinlərin dərəsindən o tirismi gətirəm, bunun bəxtin qaça, sonra hər kimə gedir, gitsin. Bir nəfər dərə gedə cinlərdən tirism alır. Bəs, vəzirən, nə qalmaq, bu al gedir. Baxqala gedəmir, baxqala su alır. Para gedəcəm. Baxqala gedə bilmirəm, nə bəlkə ona gedə bilərəm. Bizi nəyə olun, cürəyə olun, qalın. Cürətli adamı istəyir, bax belə. Cürətli adam. Bəzləm cürətli sən ki. Cürətliyə bax. Qoydur. Sən mənə söz ver, qızımı ver mənə, mən nənə sənə söz verirəm ki, gedəm, kirişimi alam gətirəm. Sən? Mən. Mən. Həmə, gedən sən gedəm, yalanın nəyə apılıb düşünsən? Yox, bu bəxtə bəxtə, sözümü sizə durama. Duracaq, amma sən də söz ver mənə qoğuşasın. Mütləq, mənə dəxtimi aç qoğuşacaq, bəxtə bəxtə. Dedicim. Mənə söz verirsən? Söz verirəm. Söz verirəm. Söz verirəm bir şey kimi. Mənə söz verirəm. Thank you.
ciyar olur. Ali. Buyur. Müzik. Atamdan soruş. Ata! Ata! Ne var ya kızım? Atacağım. Ne ciyar olur. Ben verdim, anamdan soruş. Müzik. İnsanın bittiği yeri. Pencerede taş gelir, aferin aferin. Kıvay gözler yaş gelir. Ay be! Ne lan? Hey! Bak bak bak! Bak sen iyi yedin! Çünkü beni! Ne pari? Çin pari? Ele bilsen, ben bilmirem ki senin kumaran. Üç olur. Hey vay! Tumba! Arada neyse? Ay tumanız! Evet, yaksa da! Teyze, bir gönül. Otunda kızın daha kızı. Otu da! Bir gönül. Ha. Her içinde ha? Nasıl? Hani! Vurma da kızı! Süperi! Şıpı şıpı şıpı! Dedin oğlum kendi. Atım tuttum ben seni, şekere kaldım ben seni, akşam eve dönemde. Huş, huş, huş. Ata kurban olar ile şene. Aha, kum. Ceylan kızım, maral kızım. Git, kara kazın dibinden biraz kara nokuz zekler. Nohut! Yine nohut! Yine nohut! Neydi sen? Ara geçmek ister misin? Uhuhuy! Ara! Ara, ara! Ay canım! Git, git! Sen ara gideceksin. Alın ara. Ara! Bu ne dışarı yanında? Ne üstüne kışkırırsa, ha? Hey! Allah'ım gören kimi? Korkusana burada! Gönül, ha? Her kimdi ha? Ya. Onu harada gizletmişsin sen? O yalan, şimdi yalan değil. Ben değilim sana. Ayağım var. Ben gözümde bir tane peri sensen. Sen benim maralımsın. Sen benim ceylanımsın. Yalansa seni sıfırdı da aşkına nasıl olur? Ne? Değilim ki. Senden valla bir tane elde, bir yerde... Kes! Ne oldu gene? Yapon geldi galiba. Oturmuş. Gider. Gel. Hele bugün 200 kızım ben kurbanlam olayım. Yuvalı. Ben gel. Nerede diyeyim? Yaşı gideriz. Bak kaplar yumuşak. Yine pişirmişiz. Buy ben gezmeyeyim de. Kimin emeliydi ki bunları? Eliyden var. Oldu ki kederi kesesin uzakla. Ne kadar kızım bektirip bağlamak olan ha? Hayatta, bazada, meşede böyle yeri yoktu, her yana... Cehennem olsun! Ne kadar ki, benim kızım ele götürmeyeyim. Neyinki bu meşede, bu memlekette hiçbir kızın bekti açılmayacak. Güle de bilmirem. Neyini bu kadar ben bağlamışla biraz ha? Adam vatan iyisi gelmiş. Ha dakik. Şahım adam iyisi gelmiş. Ercan. Ercan, Ercan. Ercan adam iyisi gelmiş. Adam iyisi gelmiş. Ne sevirsin? Ne sevirsin? Ne sevirsin? Söyle ben yamakış. Onu bil ki. Lan bizler kat kapalıdır. Sen bir göz kırpımında bizi avlada bilir. Çünkü onlar topraktaşmış, biz ise toprağın yaranmışız. Yediysen yediyek de, amrıta uymam. Gel biz de. Gel bir çıkalım tabağına. Orada korkar. Neredeyse kızlarım da sen dünyanın düz vaktada bu kabağa çıkardın.
idi! Yeah, you should love, put it
Geçen bir beraber
bayramda konsert programıyla kuru yeganı gelmişti. Ha düz de, düz de. Al kuru yeganının yazacağını. Ha düz de, düz de, ben. Düz de, düz de, ben. Bu uçuzlar da mı? Ben. Senin kişiliğinden tarif edin. Sağ ol. Ben abi, ben abi. Sen bir sağ ol, bir sana sar var. Diyeler ben koza görmek. Geç et. Bunda ne çağım var? Bunda ne çağım var? Bunun neyi var ki? Ha düz de, düz de, ben derdi. Ha sen bir keser mi? Kirlaş! Her yerse de bağlıydı. Ulan nasıl gördün? Bir de böyle koyma. Ben yazdım oğlum, sen baktım ben kalsın. Oğlum! Evlenir mi? Ha? Alırsam mı? Alırım, bak. Alırsam! Gel bizi çağırın! Gelin be, hadi kızım. Ay bana, ah sizin kızınız bir tane güzeldi. Ha, üçte ve dünya şampiyon olur. Üçte. Ah benim kimi çirkin olmanı kız verin size. Haa, bilerek çok ha. Aydın de başa düşmezler, bir de. Ya ben deyim size daha. Ben soğancı eline de bir istat yoktu benimle. Yine, lanet yok ha. Sizin kızınız şahlara layık değil. Şahlar kimdi? Sizin kızınız güzel olanlara, kız olanlara layık. Bizim diyarımızda bir tane şah var güzel. Keçen. Güzel. Öyle güzel şimdi. Özden özden yaman Ahmet bas. Uçlara, uydana. Ahmet bas yani sen niye sevindin? Ben niye sevindim? Bir de ulan şahım da ben Ahmet bas elemişim. Dedim da. Tamam elem. Ne gider? Sizin bunu bir yakışı. Siz kızısı verin bana. Ben atarım verim o şaha. O şah sizin kızınızı alar. Ona ağır ağır kendinden sarar. Onu yedirder, içirder. Onu... Bela da. Bela da, sana bir sual verim. O beladan sende yoktu. O beladan bende var. Beladan bende. Değil bende beladan yoktu, beladan da yoktu. Ben sana ne lazım? İndirem, indirem. Neydin sen? Düştüksen. Yok, ben düştüksen. Onun yetti göller. Hiç bir de kılıcı kılısı. Uykusu yok. Bela. Benim kızım. Ha. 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 Ben kızım. Ha. Şahlara. Ver. Hallara lan. Ver. Neydi seni soğan çöreği yani? Ha. Ha. Kız da yoktu. Gel beni gel. Ana ne güzel. Ne dedin? Büyüdü. Sen ne kadar istiyorsan. Ne kadar çıktın olsana. Ne dedi yerler? Ağlam yüreği. Ne çiçeği? Ne kadar çıktın olsana. Ben. Kızımı. Anadan ayrım, sen hatıram. İtaparan olsun, ama ağabey. Ama? İnan benim evladım. Bu yaşa çatıp 68 yaşındayım ben. Hele de ana sütüyle büyüdüm. Ben de diyelim akşamları dünyaya geldim. Oğlum, sütten açmak. Ama! Biraz ona bir daha sütten ayrılar da sütten. Sütten yemez. Anlarsa? Anlarım. Abla! Ne abla? Size bende gelen tesbih üyesiz bana. Sakin olmakta. Ne? Tesbih de kız abar kızım dedi gelecek ha. Abar abar. Bakıyor benim sana pek uyudum. Çıkarsın. Çıkarsın. Bağım duzun be. Tiz.
dənəsi qızı alma harca al. Ya da qısa fikirləşib görün nə edirəm. Yaxşı. Nə edə, nə edə. Kaçın. Ha, yok. Bağışla, Demirəm. Demirəm. Demirəm.
təsəvvürünü yaradandan sonra onun şəklini, rəsmini çəkirlər. Məmləkət və məmləkət dağıdırlar. Ondan sonra kim ki, dəxtəvədə harada görürsə, haqlıysa, onun başının bədəlindən üzüb gətirir saraya. Biz də ona belə mükafatlar əl alıb, o könlü olur. Oturaq səndən uzaq dursun. Hələ onun tütününə mən əlçələ başım, ne deyəcəm? Hələ bu kız əldən getdi, qaldı əlçə. Bu kız bax, bu kız bax bir. Kuytuldu bir şey kalmadı çubunla. Allah beni öldürsün senden bağlar. Allah eylemez. Nasıl oldun bravo? Come on.
arvadım sənə. Sən mənə söz vermişdin. Əvvəl o mənə əlmiş verir. Soxarçılar, beş yana. Əvvəl, koyza deyilər, soxarçılar. Mən ağzım, qara bilək bu arada. Ay, qızlar, sanırım. Bəli, atacam. O sözün üstündə durdu. Sən mənə Allahından da şahın kızını al. Hazi, nə bir sən razı dəsən, ha? Mən deyil dua edirəm. Bəs mənim halım necə olsun? Mən masər. Ay maşallah, özgə tapıb da. Gezər də basaqdım, ha, Ceysin. Bu da sən. Ceysin, baba. Allah mübarək eləsin. Allah dostmaq dirəsin. Atacan! Afələr görmüləyəkən. Atacan! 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 Qaqışdan bəhs edir. Çox durdun da, azmış verir onu. Mən sənə bir şey edəmişəm. Mən öməm. Mən dedim ki, necə olar ki, mən evlənəm? Mənim qaynatam. Ki, məmləkətimizin şahidi təhdim. Mən öməm. Sənə də bir şey edəmişəm. Sən bilməm. Sənə bir qız tapmışam dünya gözəl. Üç dəfə gözəllikdən. Əvvəl olub, sən bilmə. Bir qızı, bir doğunu dənc, bir doğunu zədər. Əslən saf salim, əslən bilə dəymişsə... Nafas altına keçsin. Təhbər sənə. Təhbər sənə. Yardı tənaş üstündə. Yer onu gəl, yer onu gəl. Gətirlər. Bu siz, bu da gözəllər gözəli. Gözəllər gözəli. Sağ ol. Dünya! Ben küftə bala. Söyləyə razı deyiləm, küftəm. Bayram sözümü deyim sonra. Üç tane toy var, bizə məlli çala. Odur! Yeah!
Gelin sabahki ile geleceksiniz. Hayır, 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 gelin sağ olun. Maksı tut da bir de buralara görüşme işimiz var. Bol avzu tezgi. Tez, ben ölüm tezgi. Atacan, çok sağ olun. Ay maşallah, Cişe senden bana işimiz var. Cişe. Sarayı boşamışsın. Cişe. Saray boşaldı. Bir sende var. Ben şah derim, ben nükeyim. Saray içerim. Bizler ne kadar da sallar. Emin bazar da sana ay kızıla batar. Sözüm paltay gibi. Maşallah. Dünya güzel. Maşallah. Maşallah. Ben de isteyeceğim. Hele bir isteyeyim. Koy. Değil koy. İsteyeceğim var ben. Maşallah. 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 Atacan. Bana. Bana pul vermenin karşı çoktu. Hemen geri evime. Oradan kazaneden götür. Geç götür. Maşallah. Maşallah. İyi bak. İrem ki, sen ne güzelsen, ne var olsan. Atacan. Atacan. Sen bunu alsın. Atacan. Ne yürürsen vakti talep edilsin. Ben telaş. Bir çok daha. Ne demek kemerin? Ay maşallah, iyi bak bu böyle bari bunu da çıkardım. Vah vah. İnem demiş. Ay çocuklar siz orada neyiniz? Sen bunu da benim kulluğuma var. Kendin gel. Şu da Cemil gözlerimizi yumağa. Atacan ne lazım olsa ben erdiyorum. Skoteri sokarak çocuğa. Elin at boş ver. Gel gözümüzü yumağa. Ona can sayıram. Yakışı vəziyyətdə birbirimizi görək. Atın mənə. Balı qaba. Thank you.
olsa və sizinlə birlikdə olmaq cavabı da düşün. Əlavə yadımdan çıxardı. Mən haqqlar çoxdur, çoxdur yorulurlar. Mən öz tərəfindən, Balakir tərəfindən və sizin tərəfindən bütün musiqi tahtın çalışanlarına orkest, kor, baner, ulaş,